Səməd Vurğunun heykəli Azərbaycanın ilk xalq şairi, Azərbaycan əssəs rəhmətli əməkdar incəsənət xadimi, 2 dəfə Stalin mükafatı laureatı və 2 dəfə Lenin ordeni kavalləri, Azərbaycan yazıçılar ittifaqının sədri, Azərbaycan əssəs rəali Sovetinin deputatı, Azərbaycanın xarici ölkələrlə mədəni əlaqə cəmiyyətinin sədri, Azərbaycan əssəs rəyının akademik və vitse prezidenti Səməd Vurğunun xatirəsinə ucaldılmış abidə 1963 ildə heykəl tərəfindən hazırlanan heykəl o dövrdə Oktyabr meydanı adlanan parkda qoyulmuşdur. Heykəlin memarı Mikayil Useynovdur. Heykəlin qoyulduğu park hazırda Səməd Vurğun bağı və ya Səməd Vurğun parkı adlanır. Cəmet Yusif oğlu Vəkilov 21 mart 1906-cı ildə Qazax qəsəsinin hazırki Qazax rayonu, Yuxarı Salahlı kəndində bəynəslinə mənsub ailəsindən anadan olmuşdur. Kosalı ağaları, sonradan isə Vəkilovlar adlanan nəslin azı 400 illik tarixi məlumdur. Şairin anası da həmin nəsildəndir. Atası Yusif ağa kənddə ömrünün son illərini isə Qazax şəhərində yaşamışdır. Gözəl saz ifaçısı olması məlumdur. Şair uşaqlıq illərini doğma kəndində keçirmiş, ibtidai təhsilini kənddəki Rus-Tatar məktəbində almışdır. Onun 6 yaşı olar­kən anası Məhbub xanım 28 yaşında vəfat edir. Səməd atası Yusif ağanın və ana-nənəsi Ayşe xanımın himayəsində böyüyür. Şairin ana-babası Mehtxan ağa Köhənsal təxəllüsü ilə tanınan el şairi idi. Şairin ana nənəsi Ayşe xanım görkəmli Azərbaycan şairi və dövlət xadimi Molla Pənah Vaqifin nəslindən idi. 1918-ci ildə görkəmli ədəbiyyatçısı Firudindbəy Köçərli Qori Məullimlər Seminariyasının Azərbaycan şöbəsini Qazaxa köçürərək Qazax Məullimlər Seminariyasını təşkil edir. Məktəbə qəbul olunan kənd uşaqları arasında Səməd və Mehdixan Vəkilov 1902-1975 qardaşları da var idi. Mehdixan Vəkilov Səmədin böyük və yeganə qardaşı olmuşdur. Qardaşı Hacıməmməd və bacısı Nabat isə uşaq yaşlarında vəfat etmişdilər. Firudinbəy Köçərlinin həyat yoldaşı Badisəbəx xanın Köçərli də şairin yaxın qohumu idi. Səməd Vurğun seminariyanı bitirdikdən sonra 1924-cü ildə Qazax, Quba və Gəncədə Azərbaycan dili və ədəbiyyatını tədris etməyə başlayır. 1920-1930 illərində şairin səsi ciddi sürətdə ədəbi mühitin və geniş oxucu kütlələrinin nəzərini cəlb edir. 1930-cu illərdə o Aleksandr Puşkinin Yevgeni Onigin, Maksim Gorkinin Qız və Ölüm, Şota Rustavelinin Pələng dərisi geymiş pahləvan, Nizami Gəncəvinin Leyli və Məcnun əsərlərini Azərbaycan dilinə tərcümə edir. Səməd və Klav klub gəncliyində hər şeylə maraqlanan, həssas, bununla yanaşı çox qətiyyətli, möhkəm iradəli, hazır cavab olmuşdur. Təhsilə başladığı ilk günlərdən ondakı fitri istedad özünü göstərmişdir. Bu illərdə o vaqif vidadi, zakir və sabir yaradıcılığı ilə yanaşı Puşkin və Lermontovun türk şairlərindən Tofiq Fikret, Nəmi Kamal, Mehmed Əminin əsərləri ilə də tanış olur. Məlahətli səs olduğundan gözəl oxuyur, məharətlə saz və skripka çalı, şeir deyir, həvəskar tamaşalarda çıxış edirdi. 1922-ci ildə şairin atası Yusif ağa, 1 il sonra isə nənəsi Ayşə xanım vəfat edir. Bundan sonra Səmədə və qardaşı Mehtəxana onların bilisi qızı, pedaqoq xan qızı, bucu, yəni bacı və kirova qayğı göstərir. Poeziyə getdikcə şairin bütün varlığına hakim kəsilir. Gənc şair öz халqını, vətənnini, doğma torpağının əsrar-əngiz təbiətini sevdiyi üçün özünə vurğun təxəllüsünü götürür. Digər bir versiyaya görə isə sevdiyi qıza ünvanladığı şeirləri Vurğun təxəllüsü ilə inzalamış və beləcə də davam etmiş, tanınmışdır. 1929-cu ildə Səməd Vurğun 2-ci Moskva Universitetinin Ədəbiyyat Fakültəsinə daxil olur. Moskvadakı təhsil illərində o fəal yaradıcılıqla da məşğul olur. Həmin illərdə yazdığı siyasi məzmunlu və lirik şeirlər onun 1930-cu ildə çap olunmuş Şairin Andı adlı ilk kitabında toplanmışdır. 1930-1940-cı illər vurğun istedadının çiçəklənməsi və yüksəlişi dövrüdür. 1934-cü ildə şairin Könül dəftəri və 1935-ci ildə Şeirlər adlı kitabları nəşr olunmuşdur. Bu dövrdə şair Azərbaycan poeziyasının dilini bir çox əcnəbi sözlərdən təmizləyərək Azərbaycan ədəbiyyatını və dramaturdiyasını yeni əsərlər hesabına zənginləşdirmişdir.